Xoş gördük hər kəsi yenidən, dəyərli izləyicilər. Bu format, bilmirəm, kimizə xoşuna gəldi, gəlmədi, barmağın gözümüzə girir, hə? Xoş gördük hər kəsi yenidən, dəyərli izləyicilər. Hər kəsi salamlayıram. Bugünləri mən sizlərə Sovet avtomobilləri haqqında danışmaq istəyirəm. Sovet avtomobillərinin mühərrikinin dişli qayışının necə dəyişilməsini göstərəcəm. Bu avtomobillərin mühərrikləri bəzi avtomobillərdə razını fərqli-fərqli gəlir. Bu mühərriklər bir çox avtomobillərdə buraxılmışdır. Birinci 2108, ikinci 2109, sonra 2110, sonra 2112, yox, 12-də buraxılmadı, o mühərriklər 12-də gəlmədi, amma 2110-larda gəldi, sonra Lada Kalina və s. və s. Yəni ki, bunu deyirəm ki, beləsiz ki, bu mühərrikin dişli qayışı eyni, həmin avtomobillərdə də eyni mühərrikdir, eynidir. Yəni ki, 8 klapan olanlar, bəzilərində Lada Kalinalarda var, 16 klapanla da var. 8 klapan da var. Bu 8 klapan mühərriklərə aiddir. Biz indi bu avtomobilin, arxamda duran avtomobilin Lada Kalinadır. Bunun dişli qayışını dəyişəcəm. Mən sizlərə göstərəcəm ki, necə bu dəyişilir və burada deməli metka deyirlər. Metka, yəni ki, metka var. O metkalar 3 cürə yerdən qurulur və onların hamısını sizlərə bir-bir izah edəcəm ki, bu necə qurulur? Əgər biri olmasa, digərlə necə qurmaq olar? Digəri olmasa, digərlə necə qurmaq olar? Və remenin düzgün sıxılmasını və necə yerinə və remenin necə həmin dişli qayışın necə yerinə düzgün taxılmasını göstərəcəm ki, hansı tərəfdən hansı tərəfə taxıb keçmək lazımdır. Videomuza keçməzdən əvvəl kanalımıza abunə olmayanlardan xahiş edirəm ki, kanalımıza abunə olsunlar. Zınqrov işarəsini aktiv etsinlər ki, biz videoyu yükləyən kimi dərhal bizim videomuzdan xəbərdarlıq alsınlar və videomuza baxa bilsinlər. Videolarımız xoşunuza gəlirsə də videomuzu like etməyi unutmayın. Sosial şəbəkələrdə paylaşın ki, hər kəs bizim kanalı bilsin. Kanalımız haqqında məlumatı olsun, gəlsin, baxsın, bəhrələnsin, öyrənsin, sürücülər də, ustalar da, həmçinin yeni yetməz ustalar da var. Usta, yarımçıq usta, yəni ki, hansı ki, artıq işləyir, tam bilmir, var yeni yetməz ustalar, var sürücülər. Sürücülər üçün bunun faydası nədir? Bəzən kanalımıza yazırlar ki, bu videolar nəyə görə lazımdır? Buna görə lazımdır ki, bu kanalda yayımlanan videolar sizin xeyrinizədir. Mən burada göstərirəm, Samir Usta olaraq sizə göstərirəm, Moskvadan, Rusiyadan sizi dəstəkləyirəm, sizə göstərirəm ki, bu avtomobildə nə necə dəyişilməlidir, necə təmir olunmalıdır və siz bundan agah olursunuz və gedib bir maşennik, üzr istəyirəm ifadəmə görə, bir maşennik işini yarımçıq bilən ustanın yana gedəndə, işinizi düzgün görməyəndə deyəsin ki, ay usta, bunu belə eləmə, bunu belə elə, bunu belə eləmə, bunu belə elə. Bu formada deyirsiniz, yox elə deməyin. Başqa cür deyin. Deyirsiniz ki, düzgün eləmədiniz və yaxud və yaxud. Kanalımızda videolar çoxdur. 300-dən çox video var. Girin, baxın videolarımıza, bəhrələnin. Sürücülərə dedim ki, necə xeyri var bunun. Hansı ki, yarım usta deyəndə pis başa düşməyin. Yəni ki, sənəti 1 il, 2 ildir başlayıb. Mən artıq 25 ildir sənətdəyəm. 25 ildir usta işləyirəm. İşimin ən çoxu, işlədiyim yerin ən çoxu Rusiyada olub. Mən artıq 22 ildir Rusiyada işləyirəm, yəni şagirdliyim mən bəri. Və burada bir çox şeyləri öyrənmişəm. Hansı ki, Azərbaycanda xarici avtomobillər olmayanda, mən burada artıq xarici avtomobilləri təmir edirdim. Onların elektrik işlərini, onların sürətlər qutusunu, avtomat sürətlər qutusunu, variator sürətlər qutusunu, mühərriklərini, hansı ki, Azərbaycanda bəzi ustalar bəlkə də hələ bu haqda bilmirdilər, mən bunu 20 il bundan qabaq edirdim. Ona görə də
mən bu videoları paylaşıram sizlər üçün. Yəni baxın, öyrənin. Bu yarımçıq usta deyəndə pis başa, yarımçıq usta deyəndə pis başa düşməyin. Yəni ki mən bildiklərimi sizə öyrədirəm. Bunu heç kim sizə öyrətməz. Elə bir kanal yoxdur ki, YouTube-da, internetdə ki, yəni bunu sizə Azərbaycan dilində başa salsın, öyrətsin. Bizim kanalımıza Azərbaycandan da baxırlar, Gürcüstandan da baxırlar. Dünyanın hər bir tərəfindən bizə baxırlar, Azərbaycanlılarımız, ruslar da baxırlar, Azərbaycanlılar da baxırlar, başqa millətlər də baxırlar. Dilimizi başa düşməsələr də yenə də bizə baxırlar. Baxırlar ki, baxırlar. Öyrənirlər, bilirlər ki, mənim kanalımda yalan yoxdur, səhv işlər yoxdur. Hər şeyi mən öyrədirəm, düzgünlüklə gördüyüm işin hamısını, hər bir işi təkrar olmadan, yəni ki, bir gündə bir avtomobildən bir işdən, yəni ki, dişli qaşı dəyişməkdən 3 dəfə gələrsə, onun bir dənəsini mən çəkib kanala yükləyirəm ki, hər bir videodan olsun ki, sual verərkən sizi yönləndirim canlı o videoya, gedib baxasınız ki, orada nə necə edilməlidir. Çox videolar istəyirlər bizdən, hamısını yerinə yetirəcəm. Avtomobil gəldikcə hamısını bir-bir çəkib sizlərə təqdim edəcəm. Göstərəcəm ki, necə düzəlməlidir, necə olmalıdır. Ən çox Azərbaycandan xahiş edilən Opel avtomobilləri haqqında. Bu yaxında avtomobil gələsidir. İnşallah o avtomobili təmir edəndə sizlərə göstərəcəm ki, o necə olmalıdır. Avtomobilin, həmin Opel avtomobilində vanus dəyişməlidir. Vanus səs eləyir. Sizə onu göstərəcəm. Mercedes haqqında istəyirlər. Mercedes burada Moskvada, Rusiyada az sürülür. Burada ən çox Hyundai-lardır, Opel-lərdir. Opel-lər azdır, üzr istəyirəm. Ən çox burada Hyundai-lardır, Renault-dur, Citroen-dir, Peugeot-dur. Bu haqda da olduqda çəkirəm. Mercedes-də olan kimi yenə də çəkib sizlərə təqdim edəcəm ki, çəkib sizlərə təqdim edəcəm ki, necə Mercedes-in də hər bir hissələri necə təmir olunur. Amma yenə də kanalımızda Azərbaycanda işləyərkən də çəkib təqdim etmişəm. Deməli, kanalımızda da videolar var, Mercedes haqqında da var, bütün avtomobillər haqqında var. Girib hamısından baxıb bəhrələnə bilərsiniz. İndi isə gəlin keçək işimizə, görək bu avtomobildə dişli qaşı necə dəyişmək lazımdır. Necə düzgün metkaları qurmaq lazımdır, əgər metka yoxsa da və bunun başqa cür necə qurulmalıdır. Siz bunu Samir Usta kanalından öyrənəcəksiniz. Like edin, keçdik. Like edin, abunə olun, keçdik kanalımıza. Söhbətim xoşunuza gəldisə də like edin, kanalımıza abunə olun və keçək. Görək indi bu avtomobilin, arxamda duran avtomobilin, Lada Kalina'nın dişli qaşını necə dəyişmək lazımdır. Buyurun, baxın. Gördüyünüz kimi artıq mən mühərrikdə dişli qaşı çıxartmışam, yenisini taxmışam və burada həmişə kimi Samir Usta gördüyü işlərin hamısını təmiz gördüyü kimi, gördüyünüz kimi burada mühərriki gül kimi tərtəmiz, çiçək kimi yuyub təmizləmişəm. Mənim bu hobbimdir. Bu formada təmizləmişəm. Deyərsiniz ki, Samir Ustanın keyfi köçdü. Bunu orada rəylərdə yazarsınız. Bu formada təmizləmişəm. Gül kimi təmizləmişəm. Təmizləmişəm, sözünü çox dedim, deyəsən. Yəni ki, möhkəm təmizləmişəm da bunu, dərindən təmizləmişəm. Olsun, kesir yəsas məsələyə, görək burada biz dişli qaşı necə yerləşdirməliyik. Bunu bir çoxları ola bilsin bilirlər, bilənlər xahiş edirəm ki, artıq əsiz yazmasınlar orada. Bu bilməyənlər üçündür, maraqlananlar üçündür, həvəskarlar üçündür və digər. Deməli, bu avtomobilin dişli qaşını sökməzdən əvvəl öncə mühərriki fırlayırsınız. Fırlamaq üçün ön sağ qabaq tərəf təkəri atırsınız. Təkəri çıxardandan sonra burada gördüyünüz kimi toz qoruyucu var. Polinik deyirlər buna. Bunun bir dənə boltu var. Bunu açırsınız. Tam açmağa ehtiyacı yoxdur. Aşağı əyirsiniz. Qorxulu deyil. Qayıdıb yenə cöldəndə yenə düzəlir. Bir dənə, iki dənə şurubla bağlanır. Biri burada, birisi digəri isə burada. Açıb çıxardandan sonra deməli burada gördüyünüz kimi 17 qalofqanı götürürsünüz, 17 qalofqa çarı və uzadıcı ilə və uzadıcı ilə trişotka ilə başlayırsınız fırlanmağa. Gördüyünüz kimi mühərrikin dişli qaşının ön toz qoruyucusu, yəni plastik krişkası. Burada krişkanın üstündə gördüyünüz kimi metka var, 2 dənə metka var və şikifdə, kalimvalın şikifində, bu dişli şikifdə gördüyünüz kimi burada metka olmalıdır. Burada olmadığından mən sizə göstərə bilmirəm həmin metkanı. Burada kəsik olmalıdır bu şikifdə. Bu şikifi gördüyünüz kimi rənglidir. Bunun havası dəyişiblər və bu şikifdə metka yoxdur.
Nəyə görə bunların hamısını sizə çəkib göstərdirəm? Yəni ki, metka olmasa nə etmək lazımdır? Və fırladığı gözü burada metka yoxdur. Bunu qoyursunuz bir kənara. Və gördünüz ki, burada mühərrikin arxa tərəfində kəsik yer var, yarıq yer var. Və mahavikin üstündə xətt var. Kalenvalı fırladıqca oradan xətt gəlməlidir, düz o yarıqla bərabər olmalıdır. Mən artıq yaxınlaşdırmışam, indi fırlayıb sizə göstərəcəm ki, o necə durmalıdır orada. Xətti yəqin ki, görürsünüz. Ön hissədən yavaş-yavaş fırladıqca gördüyünüz kimi artıq xətt yerindədir. Buradan kamera yan tərəfdən çəkir deyə, orada düzgün görsənmir. Kameranın üst tərəfdən tutmaq olmur deyə, mən yan tərəfdən qoymuşam kameranı çəkməyə. Ona görə də biraz əyri görsənir, amma üst tərəfdən baxanda metka artıq yerindədir. Bu ikinci variant metkanı qurmaqdır. Gəlin indi isə keçək üçüncü variant metkanı qurmağa. Əgər o xətt də yoxdursa da orada və ön şiftdə deməli metka yoxdursa da biz nə etməliyik? Üçüncü cür metkanı qurmaq isə bu formadadır. Gördüyünüz kimi mən burada şamın birini açmışam birinci silindirdə və bura atveka taxmışam. İndi burada atvekanı da izolentləmişəm ki, bu hərəkət etdikcə siz biləsiniz. Mən yenidən dirsəkli bağlı geriyə çevirdim ki, poşen silindir aşağı düşsün və sizə göstərdim ki, bunu qaldırdıqca nə formada qalxır bu. Gəlin izləyək. İndi isə baxın, deməli bu izolentə. Bu izolent bu buradakı bura çıxıntı ilə bərabər gələndə artıq metkamız düz olacaq. Bu, yəni mən qurduğum formadır, izolentdir. Sizə göstərmək üçün bunu edirəm. Baxın, artıq izolent, hansı ki bu mən izolent bağladığım yer, gəldi bu çıxıntı ilə bərabər durdu və mən əlimin altında hiss etdim ki, deməli kompres itdi və boşluq yarandı. Boşluq yarandısa, deməli bu metka gəlib bu formada yerində durur. İndi isə gəlin baxaq görək, arxa tərəfdə metkamız düz dururmu, yəni əmin olmaq üçün. Gördüyünüz kimi artıq metka da orada yerində durub. Ön tərəfdən fırladıq, porşeni qaldırdıq yuxarı, BMT deyirlər, BMT nöqtəsi gəldi, 0 nöqtə gəldi yuxarıya. Porşen boşluq yaranan kimi, yəni ki, əlimizin altında hiss etdik ki, deməli, açar boş getdi. Həmin anda artıq metka qurulmuş sayılır. Əgər bir də fırlasaz, həmin atverka aşağı düşəcəkdi və metka pozulacaqdı. Bu formada mən qabaqdan porşendən qoydum və arxada gördüyünüz kimi metkamız yerində düzgün durur. Kalenvalın, yəni dirsəkli valın metkasını qurandan sonra gördünüz ki, 3 variantla biz qurduq bunu. Hansı variantdan biri işləməsə, olmasa, o hansısa da bir variant olmalıdır, o variantı tapırıq. Metkaların heç biri olmasa da porşen itəsi deyil, porşenlə qoyuruq metkanı, qoyandan sonra keçirik qaz paylayıcı valı. Qaz paylayıcı valın metkası isə bu formada qurulur. Gördünüz kimi qaz paylayıcı valın, İçində burada, iç tərəfində gördüyünüz kimi bir çıxıntı var. Bu çıxıntı mühərrikin üstünə bağlanan dəmirlə, bu dəmirin hissəsində burada gördüyünüz kimi bir kəsik yer var. Hansı ki bu çıxıntı yer. Bununla bərabər paralel durmalıdır bu formada. Bu formada metkanı qurandan sonra keçirik dişli qarşı yerinə taxmağı. Dişli qarşı taxmağın da qaydası var. Onu da sizə göstərəcəm indi. Bütün metkaları düzgün yerinə qurandan sonra keçirik dişli qayışa, dişli qayışı taxırıq yerinə. Aşağı tərəfdən baxırıq ki, bu dişlər hamısı keçsin, deməli bu yarıqlara aşağı tərəfdən əmin olandan sonra dişli qayışı keçirik su pompasına. Su pompasına keçirəndən sonra burada remen dartıcı var, bu qayış dartıcı var, bu qayış dartıcıya keçirdirik və sağ tərəfdən dişli qayışı 30 dururuq. Bu formada, yəni tam yox, bu formada yox, bu formada ucunu ilişdiririk qaz paylayıcı valın şikifinə və yavaşca ehmalca əlimizin alt tərəfindən dişli qayışı tərazlayırıq, yəni bir tərəfi tam oturmalı yerinə və bu formada dişli qayışımızı sağdan sola yavaş-yavaş hər dişlərini 30 dururuq yerinə. Gördüyünüz kimi bu formada oturdu, dişli qayış, sonra qabağa basırıq. Qabağa basandan sonra
Yenə də aşağını yoxlayırıq ki, orada dişlər bir-birinin belinə minməyib ki. Mən baxdım, aşağıdan da yerindədir hamısı. Və gördüyünüz kimi remen biraz az cana boşdur. Bu qorxusu yoxdur bunun. Biz indi qayış dartıcını dartarkən bu düzələcək, bərkiyəcəkdir. Bunu da nə formada dartmağını göstərdim indi. Gəlin baxaq. Deməli dişli qayışı dartmaq üçün xüsusi açar var. O açar bu formadadır. Bu formada olur. O məndə yoxdur. Ona görə məndə yoxdur ki, mən ən çox xarici avtomobilləri təmir edirəm deyə. Bu avtomobillər isə yaxın adamlardır, tanış adamlardır. Gəlirlər, qəbul edirik. Və həm də ona görə qəbul edirəm ki, ona görə çəkibçilərə göstərirəm ki, hər avtomobildən, təmirindən bizim YouTube kanalımızda olsun, Samir Studio kanalında olsun. Gəlin indi isə baxaq. Burada biz əgər o açar olmasa, qayışı necə dartacağıq. Sonra götürürük əlimizə 17 açar və bir dənə balaca ya kristavoy figurunu ya da ki ağzı düz atvekanı götürürük. Deməli, öncə qayqanı biraz yaxınlaşdırırıq əlimizdən, biraz bərkənə yaxın edirik, çox bərkitmirik və buradan gördüyünüz kimi saat əqrəbi tərəfə deməli remen dartıcının natigitelin üstündə iki dənə deşik var. O deşiyin birincisindən basırıq və saat əqrəbi tərəfə fırlayırıq. Fırlayıb bu formada, baxın, bu formada tuturuq və basırıq qabağa. Gördüyünüz kimi həmin an bu tərəf bərkidir. Tutub saxlayırıq, belə əlimizdən yoxlayırıq. Remen bərkiməyi belə yoxlanılır. Əlimizin altında hiss edirik. Siz bunu işlədikcə biləcəksiniz. Və qayış bu formada yarı formada, yəni tam yarı formada o tərəfə, bu tərəfə qatlanmalıdır. Çox bərk dartsaz natigiteli və yaxud pompanı sıradan çıxarda bilər. Ona görə də çox möhkəm dartmayın. Ehmalca dartın və yavaş-yavaş qayqanı bərkitməyə başlayın. Bir çox ustaların səhvi də var. Bunu da sizə başa salım, bunu da sizə deyim. Mən bunun çox şahidi olmuşam. Ona görə də bunu da yenə də sizin nəzərinizə çatdırıram ki, biləsiniz. Gördüyünüz kimi bu qayqanı sıxarkən bəzi ustalar bunu sarvat edirlər. Qayqa sarvat olsa qorxusu yoxdur, qayqanı dəyişmək olur. Amma şpika da sarvat olsa, yəni körlansa, onu da dəyişməyə qorxusu yoxdur. Amma bəzi ustalar əlinin, qolunun gücünü bilmir. Və yaxud işini düzgün bilmir, başlayır bunu möhkəm-möhkəm sıxmağa, qorxusundan ki, remen çıxar, klapanı əyər, heç də qorxub eləməyin. Sadəcə olaraq əlinizin altında hiss eləyirsiniz ki, qayqa sıxıldı, çox dartmağa ehtiyac yoxdur. Siz bunu əgər güclə dartsaz, baxacaqsınız ki, yavaş-yavaş yumuşalmağa başlayır və siz elə biləcəksiniz ki, bu bolt qayqa dartılmadı, başlayacaqsınız sıxmağa. Sıxdıqsa görəcəksiniz ki, gedir. Bir də baxacaqsınız ki, qayış boşaldı və şpilki oradan rezbədən sıyırdı, bəri çıxartdı. Bütün rezbanı hamısını sıyırdı, bəri çıxartdı. Ondan sonra toy başlayır. Ondan sonra toy başlayacaq, konsert qurulacaq, məhkəmə gələcək. Bu ayrı mövzular idi. Yəni ki, belə bir şey qurulacaqdı. Nə olur burada, nə baş verir? Müştəri deyir ki, mən normal gəlmişdim, sadəcə orasının yanında qayış dəyişməyə və niyə görə indi mənim avtomobilimdə o sarvat oldu. Usta başlayacaq. Bu belə idi, o elə idi, sizin avtomobildə o sarvat idi, kli eləmişdilər, nə eləmişdilər, başlayacaq variantlar turlamağı. Lazım deyil, ola bilsin ki, o ustanın yanına gələn kimi o problem olubdur, amma normal, gördünüz ki, burada normaldır. Mən Rusiyada görməmişəm ki, hələ ki, olan sarvat olan, ən çox bu Azərbaycanda işləyərkən mənə rast gəlirdi o sarvat olan hissələr. Ona görə də ki, bizim kanalımız da sırf buna görədir ki, baxıb öyrənəsiniz ki, yəni bu şeylərdən gen qatasınız ki, müştərinin avtomobilini sındırmayasınız və müştəri sizdən razı geçsin və bir də sizin yanınıza gəlsin və bu formada qayqanı sıxırsınız, müştərini yola salsın, müştəri də sizdən razı gedir. Artıq sıxmaq lazım deyil, əgər sarvat etsə, deyək ki, sarvat etdiniz, aha, nə lazımdır sizə? Sizə lazımdır ki,
mühərrikin paduşkalarını atasınız, yastıqlarını atasınız, mühərrikin bir tərəfini qaldırasınız yuxarı, bir balaca direk tapasınız, tokar çağırasınız. Tokar o direklə o həmən qalovkada olan yeri genəltsin, ora mitik ilə rezba atsın və ora başqa bir şpilkacı atsın. Sonra o şpilka ilə siz onu həmən şpilkanı bağlayandan sonra siz bir də onu bağlayıb sarvat edəsiniz, etməyin. Ondan sonra əgər deyək ki, sarvat etməliniz, bağladınız ora yerinə, bağlayanda aha, sıxdınız hamısını, mühərriki işə saldınız. Bu qayış başladı qaçmağa bu tərəfə. Yəni bu da bir problemdir. Ya qaçdı o tərəfə. Biraz işləyəndən sonra baxasınız ki, qayışın yarısı yoxdur. Bura bir krisa girib bunun yarısını yiyib. Qayışın yarısı yiyilib. Aha, qayışın yarısı necə oldu? Hara getdi görəsən? Ay bunu görən nə yiyidi burada? Ay qardaş, bunu nə apardı bunu? Nə yiyidi bunu axır? Nə yeyəcəkdi? Ustanın səhvidir. Rezbanı sarvat etdi, tokar gəldi, rezba açdı. Rezban orada lazer deyir ki, ustanın gözü, tokarın gözü orada düz açsın onu. Tokar onu həmən o rezbanı orada görməyə əyri asacaq. Şpilkanı bağlayanda orada o bu rolik, baxın, bu köhnə rolikdir. O rolik orada deyək ki, belə durmalıdır, azca duracaq belə. Yəni belə. Aha. Remen hara getməli, qaçmalıdır bir tərəfə. Remen qaçacaq bir tərəfə, başlayacaq qaçandan sonra bunun belinə minməyə, bax bunun belinə. Onu kəsən krisa budur. Sırçovul. O sırçovul bax budur, bax bunun qıraqlarıdır. Başlayır remeni, başlayır rezva kimi qırağını kəsməyə. Özü nə boyda palajiyanda durubsa da, yəni ki o nə formada əyri durubsa da, o formada kəsir. Özünə lazım olan qədərini kəsir, qalanı qalır orada. Kəsir tullayır o tərəfə. Yəni bu şeylərdən qaçmaq üçün gen olmaq üçün həm bizim kanalımız sizin üçün belə maarifləndiricidir. Bilin ki, bunu belə sıxma olmaz. Aha. Əlimin altında bərkidib bəs eləyir. Bu burdan çıxıb qaçası deyil. Artıq gördüyünüz kimi bu formada da remeni qurduq, qutardıq. Zajqanamızı qurduq. Deməli indi isə başlayacaq deməli mən aşağı şkifi bağlayacağım, mühərriki işə salacağım, yoxlayacağım və sonra üst qırışqasında da yığıb hamısını sizə göstərib təqdim edəcəm. Hə, əziz dostlar, gördüyünüz kimi mən artıq avtomobilin hər bir hissəsini yığdım, qurtardım, təkəri bağladım. Bütün üst nahiyəsini tamamilə bağladım, qurtardım və gördüyünüz kimi, həmişə kimi, işimi təmiz gördüyüm kimi yenə də mühərriki gül kimi tərtəmiz təmizlədim. Kimin xoşuna gəlsə də rəylərdə bildirsin. Bu anı, iminli bu anı time code olaraq orada rəylərdə bildirsin. Ki bu hissə xoşuma gəldi. Gəl indi isə avtomobili işə salaq, baxaq görək necə işləyir. Gördüyünüz kimi əz dilədilər, yarım aparatda qodlandı, işə düşdü, hər şey normaldır, normal işləyir. Hə, dəyərli dostlar, gördüyünüz kimi bu videonda bu formada başa çatdırdıq, dişli qarşımızı bu avtomobildə Lada Kalin avtomobilində quraşdırdıq. Videomuzu bu yerdə yüzümləşdiririk. Kanalımıza abunə olmağı yaddan çıxartmayın, videolarımızı like edin, sosial şəbəkələrdə paylaşın. Çayxanada oturarkən, metroda gedərkən, hər bir yerdə kanalımız haqqında hər kəsə... Sağ olun, hələlik.